Gününüz uğurlu olsun. Yerli gündəli bilgi paylaşımını izləyirsiniz. Azərbaycan prezidenti İlham Əliyev Rusiyanın dövlət başçısı Vladimir Putini təbrik edib. Təbrikdə deyilir: Hörmətli Vladimir Vladimiroviç, Dövlət bayramınız, Rusiya günu münasibəti ilə səmimi təbriklərimi və ən xoş arzularımı qəbul edin. Xalqlarımızı bir-birinə bağlayan çoxəsrlik dostluq və mehriban qonşuluq dəyərləri, Azərbaycan-Rusiya strateji tərəfdaşlığının və çoxplanlı əməkdaşlığının davamlı inkişafının etibarlı əsasıdır. Ölkələrimizin iki tərəfli gündəlikdəki məsələlərin geniş spektri üzrə qarşılıqlı fəaliyyəti xüsusi məmnunluq doğurur. Cari ilin fevral ayında müttəfəklik qarşılıqlı fəaliyyəti barədə bəyanatnamənin imzalanması son 30 il ərzində yaranmış dövlət-arası əlaqələrimizin yüksək səviyyəsini təsbit edir. Əminəm ki, Azərbaycan Respublikası ilə Rusiya Federasiyası arasında münasibətlər xalqlarımızın və ölkələrimizin rifahı naminə birgə səylərimizlə bundan sonra da durmadan möhkəmlənəcək və genişlənəcək. Hörmətli Vladimir Vladimiroviç, bu əlamətlər gündə sizə möhkəm can sağlığı, xoşbəxtlik və uğurlar Rusiyanın dost xalqına əmin-amanlıq və təravanlıq arzu edirəm. Kubada yerli və xarici turistləri daşıyan avtobuslara qarşı nəzarət profilaktiki tədbirlər keçirilib. Sürücü məsuliyyətsizliyinin nəticəsini bir neçə gün əvvəl Şəki rayonunda baş verən qəzada bir daha gördük. Bu səbəbdən də Quba rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin əməkdaşları rayon ərazinə turistləri daşıyan avtobuslara qarşı nəzarət profilaktiki tədbir keçiriblər. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan verilən məlumatda bildirilir ki, keçirilən tədbir zamanı bir çox kobud qayda pozuntularına yol verən sərnişinlərinin mənzil başına təhlükəsiz çatmaları üçün tələb olunan normativlərə riayət etməyə sürücülər aşkar Sizin də vəsiqən də var, e, yol hərəkat bSD. Cənab rəis nəzdərdə çatdırıb ki, sənin kimi başımınla bağlı ayaq solun sənin şeydir. Ərzaqdan kəmaymı tutub ona yelanı tərk etsə qaydalanı tam yerədirsin. Biz sizə tərk etmədiyimiz xəbər veririk, sürət hətbi ilə düzdürsünüz. 20 nəfər. Tam sıxlıqdır. Bir <laughs> kateqoriyası. Norma daxil artıq sayda sərnişin daşıyan, qanunvericilikdə müəyyən edilmiş qaydada texniki baxışdan keçməyən, istismara yararsız əlavə avadanlıqlar quraşdırılmış sərnişin daşma ilə məşğul olmaq üçün fərqlənmə nişanı olmayan iri və kiçik tutumlu avtobuslar aşkarlanıb. Sadalana faktlarla bağlı sürücülər haqqında qanuna müvafiq tədbirlər görülüb. Keçidlərən tədbir zamanı bir çox kobud qayda pozuntularına yol verən sərnişinlərinin mənzil başını təhlükəsiz çatmaları üçün Tələb olunan normativlərə riayət etməyən sürücülər aşkarlanır. Normadan xeyli artıq sayıda sərnişin daşıyan, qanunvericilikdə müəyyən edilmiş qaydada texniki baxışdan keçməyən, istismara yararsız əlavə avadanlıqlar quraşdırılmış, sərnişin daşma ilə məşğul olmaq üçün fərqlənmə nişanı olmayan iri və kiçik tutumlu avtobuslar aşkarlanır. Sadalanan faktlarla bağlı sürücülər haqqında qanuna muvafiq tədbirlər görülür. Xatırladaq ki, sərnişin daşıma fəaliyyətlə məşğul olan, bu sahədə qayda pozuntusuna yol verən şəxslərə qarşı qanunvericilikdən nəzərdə tutulmuş müvafiq inzibati tədbirlər bundan sonra da davam edəcək. Müxbirə Mikail qızı Vilayət Əkbər Akif Şıxkərlili Elçin Əsəd Qafqaz TV. Qubanın Rustov kəndində şəhidlərin xatirəsinə ucaldılmış bulaq kompleksinin açılışı olub. Qubanın Rustov kəndində 1941-45-ci illərdə həlak olanların xatirəsinə ucaldılmış bir abidə var idi. İndi bu abidənin hər iki tərəfinə Şəhidlər ölməz, Vətən bölünməz, Qarabağ Azərbaycandır yazılı, üzərinə Azərbaycan torpaqlarının azadlığı uğrunda canından keçən qəhrəman vətən oğullarının şəkilləri olan abidə bəzeyir. Bir də naməlum əskərin və Azərbaycanın milli qəhrəmanı Albert Aqurunovun xatirələrinə ucaldılmış simvolik abidələr və gözyaşı kimi bumbul suyu olan bulaq. O bulaq ki, abidə kompleksin önündə ayaq saxlayıb şəhidlərin xatirəsini anan hər kəsin ürəklərini sərinlədəcək, yeniyetmə və gənclərin qəlbində vətən sevgisini daha da coşduracaq. Rustov kəndindəki şəhidlər ölməz, vətən bölünməz. Və Qarabağ Azərbaycan Dadlı Bulaq kompleksinin açılışında Quba rayon icra hakimətiyyatı aparatının rəsmiləri, hüquq mühafizə orqanı əməkdaşları, şəhidlərin valideynləri və kənd sakinləri iştirak etdi. Bulaq kompleksinin açılış mərasimi Dövlət himninin səsləndirilməsi ilə açıq elanı olundu. Dövlət himnindən sonra Ulu öndər Heydər Əliyevin və torpaqlarımızın azadlığı uğrunda canından keçmiş qəhrəman vətən oğullarının xatirəsi 1 dəqiqəlik sükutla yad edildi. Şəhidlərin xatirəsini əbədləşdirmək üçün ucaldılan bulaq kompleksinin açılış tərənində çıxış edən Quba rayon icra hakimiyyətinin başçısı Ziyadddin Əliyev, rayonda şəhidlərin xatirəsinə əbədləşdirmək üçün bulaqların inşasının artıq ənənəyə çevrilməsindən bəhs edərək vurğuladı ki, Qubada torpaqlarımızın bütövlüyü və azadlığı uğrunda canından keçmiş şəhidlərimiz unutulmur, onların adlarının əbədləşdirilməsi üçün işlər görülür. Daha sonra çıxışı üçün söz kənd ağsaqqallarına, şəhid valideynlərinə verildi. Onlar da öz çıxışlarında şəhidlərin xatirəsini ucaldıran belə abidə komplekslərini gənclər üçün vətənpərvərlik görnəyi, şəhidlərin ailə üzvləri üçünsə baxıb təsəlli tapa biləcəkləri bir məkan olduğunu dilə gətirərək, göstərilən diqqət və qayğı üçün Ali Başkomandan Prezident İlham Əliyevə öz təşəkkürlərini bildirdilər. Oğul verdik, torpaq adıq vətən üçün. Sağ olsun Prezidentimiz, sağ olsun vətənmiz. Saqalsız şehid analarımız ki, belə bəhrəman, igid oğullar böyüdürlər. Onlara əllərindən öpərəm. Tür şehidlərimizi ruhu qarşında baş əyirəm. Kəram Rustov kəndində dünyayı göz açıb, amma Xaçmaz rayonunda yaşayıb. 44 günlük müharibənin 40 gününü qəhrəmancasına döyüşüb, Füzulidən Şuşa'ya dəyiş yolu keçib və Şuşada qəhrəmancasına şəhid olub. Biz şəhid ailələri üçün belə bulaq açılışlarının, belə abidələrin açılışı çox təqdir elayırdı. Biz çox şəhidlərimizə dəyər verənləri qiymətləndiririk. Necə ki onlar şəhidləri dəyənləndirirlər. İndiki gənc gənclər üçün, indiki gənclərimiz üçün bu bir nümunədir. O balamın ruhu şad olsun ki, onu çünki mən heç nə eləməmişəm. Toy eləməmişəm. Onun toyu idi. Yığıştınlar gəldilər. Onun qisməti belə oldu. Daha sonra söz gənclərə və məktəblilərə verildi. Tədbir iştirakçıları məktəblərinin ifasında ədəbi-bədii kompozisiyanı izlədilər. 30 illik olan torpaqlarımız, əsrlikdə olan torpaqlarımızı 44 ilinə şəhidlərimiz və əskərləyimiz az, azad etdilər. Biz o şəhidlər və əskərlərimiz, qazilərimizdən qürur duyuruq. Mərasiminin sonunda tədbir iştirakçıları şəhidlərin xatirə şəkilləri önünə təzə güllə dəstələri düzüb, şəhidlər bulağının suyundan içdilər. Xanım, xatun, Vilayət Əkbər, Akif Şıqgərimli, Qafqaz TV. Bakı şəhər Dövlət Yol Polisi İdarəsi orta məktəblərdə keçiriləcək soz zəng tədbirləri ilə bağlı valideynlərə xəbərdarlıq edib. Son zəngə artıq 1 gün qalıb. Hər kəs, xüsusilə də 11-cilər 14 iyunla bir başqa hazırlaşır. Şagirdlər bu günü yadda qalan, unudulmaz etmək üçün müxtəlif planlar qurur. Amma bəziləri təhlükəsizlik qaydalarına əməl etməyi unutdular. Elə bununla bağlı da Bakı şəhəri Dövlət Yol Polisi İdarəsi orta məktəblərdə keçiriləcək son zəng tədbirləri ilə bağlı valideynlərə xəbərdarlıq edib. Dövlət Yol Polisi olaraq bildirmək istəyir ki, son zəng günü müxtəlif formalarda xoşa gəlməz hadisələrin cəmiyyət olaraq şahidi olmuşuq. Çox təəssüf ki, bəzi valideynlər övladlarını avtomobilə həvalə edirlər ki, həmin avtomobillərlə də müxtəlif qəzalar və təhlükəsizlik hadisələri baş verə bilər. Eyni zamanda paytaxtın hərəkət dinamikasını nəzərə alıb Son zəng günü yolların hərəkət istiqamətində dayanma-durma tərəflərinin pozulması ilə müşahidə olunan hərəkətlərə yol verməməyi, ümumi vətəndaşlarımızın rahat və fəsadsiz hərəkət etməsi üçün haqlı narazılıq və maraçıq doğuran əməllərdən çəkinməyi də xahiş edirik. Polis mayoru bir daha valideynlərdən və məzunlardan qanunsuz əməllərə yol verməmələrini xahiş edir. Ülviyə Kamran Arxivşük kürəmlini yenilik gündəlik bilgi paylaşımı üçün Özbəkistan Yazıçılar İttifaqında Azərbaycanın xalq yazçısı Anarın Daşkənddəki Tamaddun nəşriyyatında özbək dilində nəfis tərtibatla çap olunan Əlbəttə görüşər adlı kitabının təqdimat mərasimi keçirilib. Tədbirdə Özbekistanın ərin mədəniyyət və incəsənət xadimləri, yazıçılar və şairlər Özbekistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin, Özbekistan-Azərbaycan Dostluq Cəmiyyətinin rəhbərliyi, ədəbiyyat sevərlər və tələbələr iştirak edib. Özbekistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru Samir Abbasov iki ölkə arasında ədəbi əlaqələr haqqında danışaraq, Azərbaycan ədəbiyyatına göstərilən bu diqqət, ədəbiyatımızın tanınmış nümayəndəsinin əsərinin özbək dilinə tərcümə və nəşr layihəsinə görə Özbekistan yazsa ittifaqına öz təşəkkürünü bildirib. Sonra tərcüməsi Məmmətkul Hazratqul çıx edərək Azərbaycan ədəbiyyatını çox sevdiyini, Anardan başqa bir sıra yazçılarımızın əsərlərini də özbək dilinə çevirdiyini və gələcəkdə də zəngin ədəbi ənənələrə malik Azərbaycan ədəbiyyatından tərcümə işlərini davam etdirəcəyini qeyd edib. Sonda tərcüməsi özbək dilində nəşr edilmiş Əlbəttə görüşərək adlı kitabə imza qoyaraq oxuculara hədiyyə edib. Oq qürfəs adlı. Bu gün yazıçı Anar müəllimin məşhur Əlbəttə görüşərək kitabının təqdimatıdır. Bir neçə il əvvəl Anar müəllimin ən məşhur əsərlərini Mamadkul Hazratqulov tərcümə edib. Özbəkistanda Anar müəllimin əsərləri öz yazıçısı kimi sevilir və hörmət edilir. Onun 5 mərtəbəli binanın 6-cı mərtəbəsi və Oq ok, qürfəs əsərləri oxucuların sevimli əsərinə çevrilib. Onun əsərləri indi də Usman Küçkar və baxam Məhəmməd Şərif fəxriyyət kimi tərcüməçilər tərəfindən tərcümə olunur. Bu gün özbək ədəbiyyatına yeni tərcüməçilər gəlir və müasir Azərbaycan ədəbiyyatını uğurla tərcümə edirlər. Onu da qeyd edək ki, bilərik ki, iki ölkə arasında sıx ədəbi əlaqə davam edir, çünki xalqlarımız dərin köklərə malikdir. Tərcüməçilərini olib kəliyaptı. Ana dōmların biz Özbekistan və Azərbaycan yazıçıları arasında münasibəti yüksək qiymətləndiririk. Çünki onlar iki ölkə arasında dostluq münasibətlərini davam etdirirlər. Bu gün Anar Məəllimin özbək dilində nəşr olunan kitabının təqdimatı keçiriləcək. Bu mərasimdə oxucular görkəmli yazıçı Anar Məəllim haqqında məlumat əldə edəcəklər. Azərbaycan Yazıçılar Birliyinin sədri Anar Məəllim Özbəkistanda gedən ədəbi prosesə çox bələd olduğu üçün bu kitabı oxuyanlar bu kitabı çox yaxşı qəbul edirlər. Özbəkistanda keçirilən bütün konfranslarda onun şəxsi iştirakından həmişə məmnun olmuşub. Biz çox şadıq ki, Özbəkistanla Azərbaycan arasında hələbə əlaqələr davam edir. Bundan biz də çox hursanmışıq. <laughs> Qeydədəki ki, kitabda yazılanlar arasında Tenin yubileyi və Avqust Qaraqospov əsərləri, Gurzu familiyası, Köhnə ilin son gecəsi, Etibar zəncir, Ələliuar, bir stəkan su və digər hekayələri toplanıb. Etnosport mədəniyyət festivalının sentyabr ayında Azərbaycanda keçirilməsi gözlənilir. İstanbulda keçirilən Etnosport mədəniyyət festivalında Qaraqalp atları nümayiş olunur. Tədbirdə Dövlət Sərhəd Xidmətinin 60 nəfər heyətlər ibarət süvarilər dəstəsi və rəqs ansamblı iştirak edir. Festival sərcivəsində onun təşkilatçısı Dünya Etnosport Konfederasiyasının prezidenti Bilal Ərdoğan və Azərbaycan Aqçılıq Federasiyasının prezidenti Elçin Quliyev arasında görüş keçirilib. Bəlavərdoğan Azərbaycan nümayəndə heyətinin festivala qatılmasından şərəf duyduğunu, təmsilçilərimizin bu tədbirlərdə artıq əhəmiyyətə çevrilən möhtəşəm çıxışlarından çox məmnun olduğunu bildirir. Qaraqayq atlarının növbətdəfə bütün izləyiciləri valeh etdiyini qeyd edir. Onu da qeyd etdik ki, görüş zamanı bu ilin sentyabr ayında Ethnospor mədəniyyət festivalının Azərbaycanda keçirilməsi müzakirə olunub. Yenliyimizi hava haqqında bilgi ilə yekunlaşdırırıq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyunun 14-də Bakıda və Absheron yarımadasında hava şəraitinin dəyişkən, buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Lakin gecə bəzi yerlərdə qısa müddətli az yağış yağacağı ehtimalı var. Mülayim şimal-şərq küləyi əsəcək. Abşeron yarımadasında havanın temperaturu gecə 20-22 dərəcə, gündüz 27-30 dərəcə isti olacaq. Bakıda gecə 20-22 dərəcə, gündüz 28-30 dərəcə istilənəcəyi proqnozlaşdırılır. Atmosfer təzyiqi normadan aşağı 755 mm civa sütunu təşkil edəcək. Nisbi rütubət 50-60% olacaq. Azərbaycan rayonlarımızda bəzi yerlərdə şəhər yağacağı, fasilələrlə yağış yağacağı, yağacağı əksər rayonlarda əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şərk küləyi esəcək. Havanın temperaturu gecə 17-22 dərəcə, gündüz 30-35 dərəcə istidir. Dağlarda gecə 8-13 dərəcə, gündüz 17-22 dərəcə isti olacaq. Yenə də bu saatda çatdıracağı bilgiler bunlardır. Növbəti buraxılışlarımızda görüşmək ümidi ilə sağ olun, sağlamlıqla qalın.